Sleepy'di. Dünyada ilke imza atmış tabiatın dostu Sleepy. Təbii tərkibi və yumşaq səthi ilə seçilən, körpələri həssaslıqla saran Sleepy. Saf su toxunuşlu, bambuq sayəsində rahat əmicilik və orqanik pambıq diflərindən hazırlandığı üçün maksimum quruluq. Sleepy, bir ana qayğısı. Sleepy, bir ana qayğısı. Həyatımda kopuyor heyecanlar, harika bir aşk başlar. Bu çok tatlı duygular, aşk kokuyorsun sen, doyamıyorum sana. Bulamam bahane, seviyor kalp bana de. Ha ha harika, tam isabet vurdun harika. Sana aşık oldum galiba, deva her derde bulurum sende. Sleepy Uşak Bezleri, Olivia Zeytunyağının harika içkisinin baş sponsorluğu Patron Tumlarının xüsusi sponsorluğu ile Eltiler serialı başladı. Kimisə qapının ağzında gözləməkdən. Kimisə nə də? Arif kimisə deyil. Arif milyonçudur. Milyonçu qardaşım gəlir. Özü də kasıb deyil. Deyəsən ki, gözlə burada yarım saata gələm. Biz onu gözləməliyik. Yuska, böyük qardaşın gələn kimi qaçırsan qabağına, çamadanlarını alırsan əlinə yaxşı. Əziz kiçik gəlinimiz, deyim biləsən, böyük qardaş Arif deyil, Vaqifdir. Bilməmişdik biz onu, hə? Xanım bacı, danışığa fikir ver, hə? Əgər ki, Vaqif Arifdən 5 bayram tez doğulubsa, bu Arif qardaşımın günahı deyil, hə? Mənim üçün Arif mənim böyük qardaşımdır. Başımın tacıdır. Birinci məni yox, birinci məni yox. Nəfsə gəlmişik, da? Nəfsə gəldik. Vaqif Yusif, bırak çastına, bırak çastına, bırak çastına. Vaqif. Mən də qardaşım. Yusif. Şabırdaymış. Yusif. Ha? Hə, heç nə. Tapdım da, telefonu tapdım, telefonu axtar. Vaqif. Telefonu tapardım. Hop, hop, məsafə. Bir aydan çoxdur ki, Avropa turundayıq. Amma yenə də adamın öz evi. Can, can xatır. Xoş gəlmirsən evimizə. Evimizə yox, evimə. Ayrifəlo, bax, Avropanın gəzdi, dil deyişir də. Mikayəliviç, aşağı təbəqəli nümayəndələrdə dinən ki, evimdən çıxsınlar. Başüstlə. Oğlum, gedək. Təbəqəni arala da. Hop! Arif, xatun gəlin bacı nədir?
babat deyir, qəşək deyir, saz deyir. Yerində deyir də, səhv deyir. Siz aparıb bu evi banca qoyub, pulu alıb batıranda, gəlin bacı da getdi bancdan evi aldı, keçirdi öz adına. Kim istəyir saxlayır, kim istəyir yola sal. Özüm havadayam. Ay, Arif, başladın. Ay, bir dəqiqə telefon çözünə qoyacaq. Ay, Arif, Arif, biz qardaşıq, Arif. Biz evdən çıxarsan, biz harada qalacaq? Bırak, bırak, bırak. Biz qardaşıq və sizin qardaşınız ölməyibdir. Qoymaram, gecə çöllərdə qalasınız. Səhər durun, biriniz də burada görməyim. Təbəqəni arala, təbəqəni arala. Hop, hop, hop. Düşmanlı adamam, mən biraz. Gördün də xatın mənlə necə danışır, hə? Gördün mənə nələr dedi? Sən də sağ ol, heç bir dənə də söz demədin, bir dənə də cavabını vermədin, hə, onun orada. Nə dedi ki? Nə deyəcək, görmədin, hə? Görmədin, deyir ki, sənin saçından yolaram, sənin saçından tutarım, dolur paçkasına döyərəm, döyərəm. Ay, xanım, xatın açsan elə söz dedi, mən eşitmədim. Xatının dilindən elə söz çıxmadı axı. Dilindən çıxmadı, bədən dili ilə dedi, onu yerişi ilə, baxmağı ilə, nə bilim, saçını ora-bura tullamağı ilə. Ay, xanım, bədən dili nədir? Biz o vaxt məktəbdə bədən tərbiyəsi keçmişik. O tərbiyədən elə xatuna lazımdır. Yuxardan aşağıdır. Kimdir də o, kimdir? Vaqif, heç nə bilmirəm. Ev məsələsini tez həll elə. Bildin? Ay, xanım, sənə dedim, üçüncü uşaq olsun da. Uşağın nə dəxli var, hə? Ay, necə yəni nə dəxli var? Eşitməmişsən ki, uşağın rus sözündən qabaq gəlir. 15 dənə uşaq doxub orada, hə, varlanıb. Mən bilmirəm onlar necə varlanıblar. Sən get özvə bir normal iş tap, biz də varlanıq. Eltinin yanında kəsib olmaq istəmirəm. Mən alarım, gecə durum gedim iş axtarım. Yerlər də deyə, məni qoruyanıma baxıb, bir dəqiqə ye. Ay, pləkən düşdəmə yıxım sən, sən dur ya. Ay, kresonun altını yoxlayıram, bəlkə kimsə gizlənib, qoruyuram da nə səni? Məni qoruyanıma baxıb. Amma yaxşı qız var, yaparıb evlərinə düşürtdüm. O kimi insən zəni? Yavaş ya, bir dəqiq bağlı telefonu üçün də qoyub yatsızdıracaq, mən səni yavaş danışıq. Nədə? Ay, mən sənin işlərini görən adamam da. Aparım deyirəm lazım olanda, bəlkə mən düşürdüm evə. Yükü varsa, bəlkə deyirəm onu mən saxlayım. Hə, beynəbat, yükünü sən saxla özünü mən. Yaxşı ki, yaxşı ki. Yaxşı, dayı, sən gedə bilərsən. Dayı nədir? Dayı nədir, kişi? Security dedin, yoruldun, hə? Sürücü dedin, dilin yara çıxdı, hə? Ay, mənə dayı demə. Nə deyim? Başarsın, mənə deyinəm. Ay, qaç, gətir. Ay, gətir, götür. Belə deyə mənə. Başa düşdün? Ha, belə əl buyruğu. Ay, sol əl buyruğu. Sən şəhə gəl, gətmə, da xatun yatır. Dayı, etin çoxdur xatun. Da mənəm, burada o tarafa mən qoruma. Yətir, yətir. Yəsəxla, yatır, yatır. Mən səni tək çöldəkilərdən qoruram. Mən səni elə bavarmaqdan qoruram. Fikir verirəm, xatun pollanandan sənin sənəm əldən gedib. Başa düşdün. Dayı, bir dənə sözləyəm, qadınam. Məni bu 5-3 paşqa, 20-30 paşqa pul dəyişib. Səni xırda manatlıqlar yaman dəyişib. Sən 50 manat. 50 manat maaşımın üstünə gəl, gör dayın səni necə təəccübləndirir, şov göstərəmirsən, bax, gidəmirsən. Yaxşı, gedə bilərsən, xaric edirəm, dayı, ged də ki, gedə mən də yatdım. Bələ danışır, dayı, mənlə danışırsan. Bələ danışırsan. Sən bələdən. Şimdi, o kimdir ki, mən onun qabağında sınım, onun minnətini götürüm. Axşamınız xeyir. Axşamınız xeyir. Biraz da. Atından ölərəm, amma onun evində qalmaram. Kişi, mimə, mənim öz mənliyim var. Mən öz əyaqlarım üstə durmalıyam. Halal olsun, Yusuf, halal olsun. Amma harada qalacaq? Qaynatam gildə. Nə qaynata, Yusuf? Nə qaynata?
Yadından çıxıb, papam pul göndərdi ki, biz evi bankdan çıxaraq. Biz nə elədik? Pulu götürdük, getdik. Sən, mən, Səkinə bibi Dubayda xərclədik. İndi bütün bunlardan mənim atamın xəbəri olsa, bizə nə eləyəcək? Bizi ayıracaq. Bizə nə eləmək lazımdır? Biz həm bu evdə qalmalıyıq. Düz. Və qaldığımız müddətdə maksimum həm xatundan, həm də Arifdən istifadə eləməliyik. Səhv, bir dəqiqə. Ay, Füra. Doğma qardaşımdan necə istifadə eləyim? Yusuf, sən onlara doğma kimi baxma da. Məsələn, mən xatuna gəzən bankomat kimi baxıram. Kartı çaldım, kodu yığdım, pul çıxdı. Kodu bilirsən? Kodu tapacağım, narahat olma. Narahat amma. Biz bu evdən çıxıb hara gedəcəyik, hə? Dedim qardaşımla danışacağım da, o mənə arvadını ayağına verməz. Qurban olsun, dünyanın çağçaları sənin ayağın altına. Neyirsiniz? Yoxla da. Yox, cırılamır. Kravat yaxşıdır. Siz bizi saymırsınız? Saydım. Divara 4 dənə portret yerləşər. 4 atan olsun. Yoxsa mamana qarşıq başa düşdüm. Allah bizə işitmirlər. Havalanacağım indi, deyilmi? Arif Mikayloviç, bu otağın havalandırması çox zəifdir. Səfillik gəlir otaqdan, bu nədir? Bizə səfil deyil bu. Bunlar bizi otaqda hiss eləmirlər ya. Açıq deyim, harın yanından sonra pul mənim tək belə gözümü deyil, burnumu da tutubdur. Biraz qulağımı fızıl teşdir otaqdıracaq. Ay, Vagif, əsəbdən təzirim qalxır, gözümün qabağı qaralır. Bir də otaq çox qaranlıqdır. Hər küncünə yekə çılçıraq, bir dənə də ortaya bazıbırtı bir çılçıraq. Bak. Köməklə, köməklə durun. Haranla tutun. Şubamla. Buyurun, buyurun. Ehtiyatlı ol. Çapərəyini, çapərəyini. Tutun. Vızıltı saçı başımıza düşdü. Allah! Bu da sənin arvadın ayağını verməyən qardaşın. Get bir dənə palat qatıb küçədə yatacaq. Ah, hanım, neyinəmək, arvad məsələsi qəlizdir də. Belə məsələdə mən heç kimi qınaya bilmərəm. Bir də ki, mən sənə qalaçıqda da qalaram. Bir özümə bir iş tap, yaxşı? Mən xatunun yanında kasıb olmaq istəmirəm! Olmayacaqsan da, olmayacaqsan da, tapacam da. İndi gecə vaxtı mən gedim, iş hardan tapım, iş. Gecə işi də var. Hə, yaxşı, işləyərəm. Üç növbəli iş taparam, işləyərəm. Ey mənim qırrı qızıllı, şurru şubalı, çubar varlı həyat yoldaşım. Sən şubadan zoddan geyinmirsən. İstə olur, amma onu belə yırğar, mən sətəlcəm eləmirsən. İmkan varsa onu bir 10-da saniyalı dayandırarsan. Arifim, başa düşmədi, mən bunda iqra yoxdur. İqra nədir, fotoaparat da yoxdur. Adımı 15 min verdin, aldın, amma heç nə. Bildiyim, belə çıqqıladıram belə. Çox adam da başım açıq deyim, özüm də başım çıxmır. Elə bildiyim, var deyim. Gör nə vəziyyətdir ki, yatanda ayaqqabına yatırıq, ağırdan hara. Amma indi mən bunu hiss eləmirəm. Bir dənə sənə baxanda hiss eləmirəm, özümə baxıram, güzgüdə. Heç bir, əlbəcə matıram, hiss eləmirəm. Evdə pulu harım qoymuşamsa, mən bilmirəm axı. Mən hər yer axtarım, sənin döşəngin altında kimi çox özür istəyirəm, axtarmışam. Bir qara qəpi tapmıram, mən kişiyəm. Bildim, nənə, sənin hesabına kişiyəm. Amma kişidir şəxsiyyət vərəqəsində, cinsiyyət yerinə kişi yazılır. Onun yerində heç kimi işləyə bilmək. O zaman sən bana biraz cifka işləyiniz adına. Bir də pulu hara qoysan, o yerini mənədir. Yox. Bütün pulları hara qoymuşam, onu sənə deyə bilmərəm, canım mənim. Yəni, neçə eləyə həyat yoldaşımıza bir yastığa baş qoymaq mövzusu. Amma ki, mələ cib xərci olaraq bir paçka qoymuşam döşəyin altına. Götür, xərclə. Pelə eləyəndə o qədər yaraşır sənə. Elə bil, dünyaları mənə verirsən. Şubada, mubada yatırsan da hər şey həladır, hər şey həladır. Amma qırır qızınla yatsan, birdən gecə dolaşar, boğulub ölərsən. Mən də çox pis olaram, pulunla yerini bilmirik, qatlanalım. Özümüzün yatanda şubanı çıxardı, əqqabı qırır qızını çıxardı da. Canım mənim, əvvəla bu evdə ən etibarlı yer pulu gizlətmək üçün sənin bilmədiyin yerdir. Bu bir. İkincisi, mən qırqızınla yatmalıyam da, canım mənim. Eybi yox, qoy bu qırqızıl məni boğsun, öldürsün. Desinlər ki, xatın qırqızıl içində öldü. Belə də yatıram, ona görə yatıram ki, Arif, gecə birdən duşa getmək istəsəm, səfir iltilərim qabağıma çıxsa,
Qoy məni, bax belə də görsünlər. Ah, mən zədə gəməm. Mən zədəyim, çox kinlisəm, amma sənə kinli olmaq da çox yaraşır. Yaraşmır, yaraşmır. Bu xatuna varlı olmaq qəti yaraşmır da, heç yaraşmır, ha? Yoxa, necə varlanıblar, ha? Bax, necə getdi varlandı bu? Ay xanım, onların necə varlandığını mən də bilmirəm də. Amma kasıblayıb divardan qulaq asan tərəfin biz olmağı mənə narahat eləyir. Yəni, nə olursa olsun, mən bu söhbətin axırına çıxacam. Mən öyrənəcəm o necə varlanıb. Bildin? Ay, sənə maraqlı deyil. Qismən maraqlıdır. Arif Mikayəloviç, bax, bu boyda Avropanı getdi, gəzdi. Bəs sənə maraqlı deyil sənin həyat yollaşın xatın. Birdən-birə niyə belə varlandı? Haradandı bu var, dövlət, qırqızıl brilyantlar? Arif, sənə etiraf eləyim. Yox, xahiş edirəm, mənə heç də etiraf eləyim. Məni stresə salma. Mən, yəni, elə şey maraqlanmıram. Bir qadının öz dünyası var, kişinin öz dünyası. Əsas pulumuz var. Mənim nəyəm alacaq? Mən elə ucuz kişilərdən deyiləm. Arvadı sorğulayam ki, bu pul hardandır? Üzümüyə bağı maraqlanma. Çörəyə təndirin başını bıraq. Əsas odur ki, varlıyıq, imkanlıyıq, yaşayırıq, xoşbəxtliyik. Bir də gəlirəm evə, səni görürəm. O incə yanaqlım, incə burunlum, yumru qulaqlım. Gülpəmbəm, sənə doymuram həyat sənlə gözəldir. Oynam ışqıdım, ışqıdım. Geçdim. Bir də Arif, mən başa düşmədim. Biz burada yatacaq. Beycəl bu kəsib balaca otaqda ürəm sıxılır. Gözü şəbdəcəyənin beycəl burada yataq. Soruşaq, ənim soruyoxsa bilə. Bacı yatmaz da, indiki uşaqlar da bilir, rahatlıq nə deməkdir. Narahat olma, aldırmışam slipi bezi. İndi göndərəm. Xatın bacı, o düzdür ki, bu slipi bezləri körpələr üçün çox rahatdır. Düzdür. Çünki slipi natural, slipi bionatural, slipi ekoloji uşaq bezlərinin elə özəl formulu var ki, körpələrdə bişməcə, səpki, allergiya olmur. Bu bezlərin istehsalında saf su, bambuq, orqanik pambıq lifləri və badam yağından istifadə olunur. Sən də çalış gələcəkdə uşaqlar var, slipi bezi alasan. Mütləq, uşaqlara slipi alacam, çünki uşaqlar bizim gələcəyimizdir. Ay xan, bacı, mənə niyə çağırmışsan? Hə, gəldim. Ay, Yusif. Firaya sağlam qidalama haqqında video çəkməliydim. Çəkə bilərsən? Hə, çəkərəm. Niyə çəkmək? Toyuq qızardırsan? Hı-hı. Özü də əli və zeytun yağı ilə. Çünki zeytun yağı digər yağlardan daha çox sağlam və dadlı seçimdir. Zeytun yağı E və K vitaminləri ilə zəngindir. Bu vitaminlər isə immunitet sistemi, qan laxtalanması və sümük sağlamlığı üçün vacibdir. Həm də zeytun yağının tüstülənmə həddi yüksək dərəcədir. Bu o deməkdir ki, qızartmalarda zeytun yağı əla seçimdir. Çəkdin? Ay xanım bacı, zeytun yağı haqqında elə gözəl danışdın ki, video çəkmək yadımdan çıxdı. Eltilər serialı reklamlardan sonra davam edər. Ay Firo, mən yatıb durana kimi dünyada nələr baş verib? Niyə çəkinə bir-bir bizə qulluq eləyib? Mən çağırmışam da hər ehtimala qarşı əldə ayaqda olsun. Dünyanın işini bilmək olmur. Bax, kim deyərdi ki, elit xatun çönüb elit xatun olacaq? Düz deyirsən. Hansı bizimdir? Fərqi nədir? İkisi də qaydanaqdır da. Yaxşı adım o saldın. Bon appetit, oğuz. Sən deyən şərəfə. Səhərimi harikayı açanda günüm də harika olur. Nə deyirsən? Bətdən dəlçü də, belə səs geyir uzaqdan. Səhərimi deyirəm harikayı açanda günüm də harika olur. Kendirdim. Səkinə xanım. Gün orta oldu ye. Gəldim.
Sən edin, bu varlılıq mənə acından qırır, ha? Yedim qaldı yarısı. Nasıl olsun? Başa düşmem Səkinə xanım. Onlara da qayğanaq, bizə də qayğanaq. Yox, onlardakı qayğanaqdır. Sizdəki isə bu sizin, bu da sizin. Omlet, nasıl olsun? Bilirik də, Hamletdir bu. Dünyanı gəzmiş aləyik biz. Hamletdə işin olmasın, git bizə çiçəyə getir. Hamlet kimdir? Yaxşı. Saniyəm. Alo, dayı, sən gəl birazdan, işim var, tez yalanma. Tamam, tamam, tamam. Arifetto. Gözəl gözlüm, qırmızı başlı yarım. Mən birazdan restorana gedəcəm, bir iş görüşməm var. Əla fikirdə əzim, restoran biznesində yaxşı pulu var. Nuş olsun. Bon appetito. Gələ. Biraz gələm yanaq, biraz gələm. Yox, hayır. Vaqif, deyir ki, restoranda pul var. Sən də get restoranda iş tap. Ay xanım, mən restoranda nə işləyim? Nə işləyəsən? Taksi deyilsən. Git restoranın qabağında taksi dayandı, hə? Ay, taksi var. Maşını çoxdan satmayacağım, hey. Firama nə qədər yatmışam. Bu sizindir, bu bir də onların. İkisi də eynidir, ay, nə fərqi var bunun? Fərqi var. Bu çaydı. Onlarınki çay. Dəmə, çayın ikiyə qoydum. Nəhayət. Qarqanağı, omletdə otur bəri. Sən otur demədim, bəri otur dedim, mən otur. Hay, qardaş, bu neyinir? Axran sən axran yerini bildə. Soğun çivinə tərk edir. Mən qadan alaram sən. Mən axran işimi görürəm elə. Sən iki qardaş, sən iki elkinlə bir evdə yaşasın. Bəlkə zəhərləyirlər səni. Bilmək olmazsa biz zəhərlidir ya, yox. Mikailoviç, biz aşağı təbəqə deyirik axı, biz yuxarı təbəqəyik. Axran zavodda olur. Bizim evdə isə sekretarşım. Sekretar şey yox. Sekretriyim. Sekretriyim. Nə fərqi var ki, əzizim? İkincisindəki ələddin. Sən də xoşa gəlməz səs tonunla başımın üstündə ağcıqan kimi vız-vız-vız-vız eləməsən, könlüm şadı xurram olar. Nədir bu ağcıqana? Qayqanaq deyə, amilət deyə, mənə salıb düşəm. Nədir həmin ağcıqana? Sən dayanamaya ağcıqanaq deyə həminə. Alyoşa, Alyoşa. Sən mənim dayımsan, xatun üçün heç kimsən, onun heç kimsən, baya düşdüm. Sən bunu mənə tez-tez yadıma salıq, mən heç kimsən. Sən heç kimsən. 350 manat maaşdan sonra mən özüm-özümə salıq. Get maşını, şeylə, gəldim. Bu varlılıq, bu imkan bizi acından qıracaq. Heç olmasa yata otanı katlet çürək qoyub, mədəm sızılır. İndi mənim pişirdiyim katletlərin qədrini bilərsən. İncə qaçdım, qırmızı başlım. Düş elin, dağıdın. Qoy yesinlər bizim şotumuza. Alyoşa, Alyoşa. Gəl bura. Alyoşa, arxada mən oturmalıyam. Qabaqda sən oturmalsan, sən sürməlsən, mən müdür olmalıyam. Baya düşsən mi? Başına durun. Buludlar görmürsən. Sümüyüm sızıldır, eləmən. Bugün sən sür. Mən ayın axırı sənə maaş verəcəm və sən o pulu bankamatdan çıxardacaqsan. Onda sənin vicdanın sızılamayacaq. Bal telefonun kündündən qov yatsızdıracaq mən səni. Yerini zimi bil, ha. Sürürəm, sürürəm. Kimdir? Alyoşa, mən hörsün. Arif! Gəldim. Arif! Qoy bunu, o qadır yaxın qoy bunu, qırpılara. Gör, sənə gətirmişəm, ey! Hop, hop, hop! Bir dayan görək, dana bu. At nalı deyək, qadan qalım, az boynundan səni qorusun. Qorusun? Hə, hə. Qorusun? Nə bu qoruyur? Bir deyə, saxlayırsa. Əmir Varxala, mən bunu can güdənəyəm, bunu mən qoruyuram.
Sən nalı gətirirsən ki, bunu qorusun. Mən çörəmə niyə baş olursun? Gələ. Ay ol, gələn. Baş, biraz mührubun o. Mirvari xanım dedi, Gözəl xanım. Mən belə şeylərə inanmıram. Başına dönüm. Arif, bu inanmağın başını bırak. Bu atnalı sana lazımdı. Qıraqdan baxanda hiss olunur ki, canına and olsun. Sənə at kimi minib çapırlar. Düz deyir, onu verin. Düz deyir, müdürük kadın sözünə. Adam kişiləmək istəyir. Nə dərdi? Çox sağ ol, payın çox olsun elə məni. Hə, bu şey eləyədir. Bilsinlər ki, bu şey eləyədir. Təşəkkür edirəm, İrvari xanım. Təşəkkür edirəm, minnətdarım. Çox sağ ol. Sağ ol, başına dönüm. Bir paşka ver, mən çıxım gedim. Nə verim? Bir paşka pul? Bir paşka yüzlük. Təşəkkür. Bu bir nala bir ilxın pulunu istəyir. Nə ağırlısın, çox müdürüksən. Ala bunu. Təşəkkür. İrvari xanım. Bir bak oğlum dövün çöle çıksın. Ayol baş ayol. Demin de gitsin. Ayol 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 ayol. Hala bunu bu Aziz Xalaf əmmin həyat yoldaşdı. Biraz nəzakətlə davran, biraz mehriban ol, biraz incə, biraz çox mədənin suratı qov geçsin. Bir bak oğlum, xayş elə. Çölə, çölə, çox xayş elə. Çox xayş elə, məhsus. Bu varranmaq sizi nə tərdə işimə? Pulu verin. Mirvari xala, mən onun dayısıyam. Mən cingildirəm, özümə sığışmıram. O qədər pul var. Görün də o yazıq nənəcək. Alyosha. Bax, bu pul mənimdə. Hürmətinizə də yerə veriblər. Çıxsana, qaç elə. Biraz mehriban, biraz mehriban. Daşlan, daşlan yola sal gedəcək. Məlim. Yavaşa, yavaşa. Xatun, sən hər hərəkətin örnəkdir də, hər hərəkətin örnəkdir. Məsələn, bax, yemək yeməyin. Yemək yeməyin özündə bir əsilzadəlik, zadəganlıq var. Nadırsan, Firav, biz yüksək təbəqənin insanların qidalanması belə tarixi bir hadisəyə çevrilir. Hadisə dedim, mən deyirəm ki, səni kimi oxşadıram? Sən kopya hadisəsən, müğənnim var, bax, kopya onu oxşursan. Başa çıxıram, siz aşağı təbəqəyə insanları, biz yuxarı təbəqəyə insanları haqqında bu cür tərifəmiz, tərifənəmiz, tərifli sözlərin deməyi təəccüblü olmasa da məcburuq, məcburuq ki, razılaşaq. Düz deyirsən, mənim hadisədən nəyim əksi idi ki? Yox, nəyin əksi olacaq? Əksinə sən ondan artığın var. Məsələn, çəkin. Çəkin ondan artıqdır. Elə bil ki, hadisə L geyinir, sən 5X-i. Hə, o mənada. Varlığa nə də arıq canım? Xatun, Fira düz deyir, Firan sözünə qüvvət. O, koridorun axırında yaşıl ışıl var, neçə gün idi marqat deyirdi. Bugün marqat damır. Xarab olub, onu neyək? Heç nəm, elektrik çağırı, gəlsin, düzətsin, pulunu da artıqlaması ilə verib. Puluma minnət! Bir dəqiqə, elektrik neynir sizə? Yusuf nənə hər iş gəldə, Yusuf qalxar düzəldər. Laf yaxşı, nə istəyirsiniz eləyin? Onsuz da bugün bu evdə sizin axırıncı günümüzdür. Danışığına baxa, begəmund. Firəngiz! Hə, yox, bəli. Sən mənə deyirsən, begemot, hə? Mənim haram begemotdur, hə? Onu sənə kim dedi? Mən. Bibi, mən sənin qardaşın qızınam. Biz doğmayıq, yadından çıxmasın. Oldu, haqq eləmişəm. Mənə həkim deyib ki, ürəyin zəifdir. Sırrı ürəyində saxlama. Bir də sən belə bibi sevənsənsə, gözləyərdin, bibi gedərdi, dalınca nə istəsən deyərdin. Xatun. Xanım. Xatun xanım.
Xatun xanım, mən sizin adınızı çəkməmişəm. Mən Begemot deyəndə Ələddini nəzərdə tutmuşam. Oxşayır axı biraz Begemonda, yaxşı-yaxşı fikir verərsən bundan sonra. Bir də ki, sən ağlına niyə xatun gəldi ki? Ha, Səkinə. Deyirəm axı o tərbiyən yəsi deyil Firəngiz. Səkinə, başa düşməni. Begemot deyəndə sən məni nəzərdə saxlayırsan? Yox. Xatun, heç bilirsən dünyanın neçə möcüzəsi var? Möcüzə, yəni harika, 8. Yox, dünyanın 7 harikası var. Gəl bax. Bax, bu Xeyopsun ehramı, bu Babilin asma bağları, bu Zevsin heykəli, bax, bu Artemida məbədidir, bu Kolus heykəlidir, bu İskəndəriyyə mayakıdır, bu da Halikarnas mavzaliyi. Ay xanım, bəs meyvə dadlı, qazlı sərləşdirici harikanı niyə saymırsan, hə? Bundan ləzzətli sərləşdirici var. Məncə, aç dadına bax, sorun deyərsən. Yaxşı. Səkinə, gəl də. Gəldim. Buyurun, bu patron yaguar tumlarının duzlu növü, bu isə yeni çıxmış duzsuz növü. Qoş olsun. Ürəyim gedir daha bu duzlu üçün. Mən də ölürəm patronu yeni duzsuz növü üçün. Mən də ürəyim gedir, olar sizlə mən də çıxdayım. Səkinə, sən belə elə. Mənim adımdan, ailə üzvlərimizə, patronun həm duzlu yaguar növündən, həm də yeni çıxmış duzsuz yaguar növündən apaq qoyaqları dadı gəlsin. Baş üstə. Xatun, bu evin dizaynını kim verib? Hər şey çox rəngbərəng, çox gözəldir. Gözəl olacaq da, sağ olsun Suzani Bakutekstil. Bax, bizim evdə gördüyün pərdələr, süfrələr, balış üzləri, döşək üzləri hamısı Suzani-dəndir. Suzani də müxtəlif zövq uyğun, müxtəlif çeşiddə, müxtəlif rənglərdə, gözə gəlimli nə istəsən hər şey tapa bilərsən. Mən də bugündən bütün tekstillə bağlı sifarişlərimi ancaq Suzani-dən verəcəm. Necə deyərlər, gəlin ocağa çəkər. Bərəkallah, gəlin. Eltilər serialı reklamlardan sonra davam edər. Ələddin, səsin normal gəlmir, eşitmirəm. Ehtiyac yoxdur, sən get. Ələddin, nə iş nə eşitmirəm? Sekuritimdir. Sekuritimdir. Səhv tutmuşsan. Əyi. Telefonu. Nəhətə. Ələddin, qışqırma qulağıma düşdüm. Get, mən sənə sonra əlaqə saxlayacaq. Maşallah, imkanın, varın, dövlətin. Maşının, villan. İdeal kişisən. Çox sağlam. Boyum buxunum, vidum pasasım, buxam dünyadə. Razıyam. İmkanın yaxşıdır. Bəs nə yaxşı bu vaxta qədər ailə qurmamısan? Bilirsiniz, bu yaşa kimi çalışmışam, işləmişam, milyonlar qazanmışam, ömrümü pul qazanmaya xərcləm. Zəhləm gedir, zıvıdı zəhləm gedir arvad şotlu yaşayan kişilərdən. Yəni, biraz təmkinim pozdur. Mən sevmirəm, o yüzden özüm işləmişam. Sənin üçün ölməyə dəyər. Yaxşı, bəs mən necəyəm, mənim üçün nəyə dəyər? Sənə görə o sentyabr qabağı uşağı aparsan, bu məktəb ləvazimətlər, o baxalı biletlərdən, geyimdən dəftər qadan alırsan, bax, onun pulunu sənə xəşdəməyə edər, evin kommunalının pulunu sənə xəşdəyər, amma rövət uşağı qazsız, şıxsız, susuz qırarım evdə, sənə qadan alırsan. Başa düşmədim. Uşaq söhbəti nədir? Sən ailəlisən? Nə fərqi var, ailəliyəm, subayam, əsas odur ki, səni sevirəm, sənə pul xəştəmək istəyirəm. Necə yəni, nə fərqi var, sən ailəlisən?
belə deyim də, mən sənə görə aləmi də dağıdaram. Gör, nədən girdim az səhbətə? Necə yəni aləmi dağıdaram? Yəni, var da? Abi, problem deyilə. Ayo, aləmi dağıdanda, yəni aləmi yer kürəsi planetə dağıdaram. O mən dedim. Sən harasına girdin? Elə bir qaləliyəm. Yox, əgər narazılıq varsa, mən birinci subayam. Amma narazılıq varsa, yüzü yüz yerdə ölür. Mənə qədər, dur dağılsak, dura bak. Susudu ki, ələli deyilsən. Problem yoxdur. Vaqif, bu xatın bütün əsəblərimi oynayır, ha? İki dəqiqədən bir gəlib mənə deyir ki, ay aşağı təbəqə, ay səfirlər, nə vaxt evdən çıxıb gedirsiniz? Nə oldu sənin iş məsələn, hə? Ay xanım, bir səbirli ol da, iş tapmışam. Hətta ofisant kimi iş başındayam. Məzələnirsən, hə? Məzələnirsən mənlə. Ofisant işləməklə ev ala bilərik biz. Də neyinim, mən bacardığımı eləyirəm də. Darıxma, evimiz olacaq. Danışarıq. Bacaracaqsan Yusuf, bacarmalısan, başa düşürsən, qoy xatın görsün ki, biz bu evə lazımlı adamlarıq. Narahat olma, Efira. Mənə boşu-boşuna lampıçıqa Yusuf demirlər ki. Deməli, bir dəfə gördüm qonşunun evlərin işıqları yanmır. Dedim, yəqin sönüb. Girdim içəri, işıqların avtomatını yandırdım, partlatdım. Ayda, çox təşəkkür edilər hə sənə. Nə qədər pul verdilər? Yox, deyirəm, partlatdım. Evi partlatdım. Sən demə evdə qaz sızması var imiş, onun görə avtomatdan keçirib vermiş. Mən haradan bilim onu. Amma bu düzəldəcəm. Glasok. Şey dedin da, pomidor yumurta da var. Nəl bu bağlı şeylərlə çapacaq məni. Aramız bir ucundan bir lahmacınlar deyirsən. Ya bax, o rəng nəsidir, mənlə belə təlif edirəm. Mənim üzü steyka gedir, çatdı steyka. Gəl, belli. Qaçarım, elə yerində sifarişəm, özəl yemək olsun. Gözəl bir günümüzə, özəl bir yemək. Qardaş! Afsan! Vaqif? Bəli, Vaqif. Adın hardan bildin? Mən də elə bir uşaqlıq travması mı deyim, uşaqdan bir yaradçılıq tərəfinə. Kimin üzünə baxıram, o dəqiqə onun adını deyə bilirəm. Yadımda deyil, ilk görüşümüzdə dedim, Qəmər. Qəmər? Mənim adım Qəmər deyil axı, Aytəndi. Beş ərif səhvli yoludur, Qəmər də Aytən demişdim, nə fərq var ki, önəmli deyil. Qardaş, çox gözlətməyək, bir şeylər sifariş edək. Qardaş, bizə yemək nə verə bilərsən, qardaş, dedim, doğma qardaş yalçıqdı, ya? Aşbazımız Xatun xanımın yaxşı şapalaq kebabı var. Ondan sonra məsləhətli döymə var. Bir də məsləhətli ev çıxırtması var, gətirib. Nə olub? Ay, üzr istəyəm, sən eləmirdin bunu, eləm, çaşdırdım gələrəm. Hələ ev çıxırtmasından qaçıb gəlmişik də, bura qızımızın dalını dəyişək. Başqa nə var, başqa nə gətirə bilərsən? Elə ev çıxırtması məsləhətli, hə, bu dəqiqə hazırlatdırıb gətirirəm. Hara getdi bu? Ev çıxırtması gətirməyə. Vunuşat eləsi ki, beynə bizə ev çıxırtması yedizdirsən, amma... Sən seç, sən beynində benim steak də. Rəng nə qədər steakini ye, mən çatdıracam, gəl səni götürəcəm. Çatdırmasam, 31-ə min evimizə get. Tabi, demirsən ki. Qardaş! Qardaş! Ay, qardaş! Vaqif! Bibi, mən daha dərs oxumaq istəmirəm. Niyə? Abla, sən dərs oxumalısan ki, savadda oğlan böyüyəsən. Və savadda olandan sonra yaxşı iş tapacaqsan, yaxşı iş tapandan sonra yaxşı pul qazanacaqsan. Bizim pulumuz var da. Bala, pul qutarır, savad qutarmır. Dərsini oxu. Bu nədir? A-a! Xanım! Sən özünə dərs keçən lazımdır. Mənim oğluma sən dərs keçirsən. Onsuz da, bugün siz çıxıb gedirsiniz bu evdən. Sabadın, Kənan, sənə reportaj tutacaq. Xatın bibi, repetitor. Olsun, Nəysə. Repetitor. Kənan, bax, mama sənə tapışırır. Dərsləri yaxşı oxu.
Eşidirsən məni? Dərsi oxu ki, gələcəkdə imkanlı olasan, atanla anan kimi gedib bütün Avropanın şəhərlərini gəzəsən. Məsələn, Avropanın şəhərlərindən Meksika, Küveyt, Çin, Amerika, hamısı Avropanın şəhərləri. Qurban olaram sənə. Xatın bibi dediklərinin heç biri şəhər deyil. Həm də Avropada yerləşmir. Ay qızım, sən xatun bibini qınamayı, o hardan bilsin axı. Bax, mənim kiminə institut bitirməyib, nə magistratura oxumuyub. Az xanım, indi uşaqdır, cavabını qaytarmıram, deyirəm uşaqdır, demirəm. Sən, çox qabağımla belə danışmayı. Bilsənə var, mənə lazım olsa, mən magistral kitabını alaram da, oxuyaram da, belə pullamam elinə. Oxuyarsan. Ay, bak. Ha, ne edin? Kadın çok kem hüfsal olursa, ne olur Farah tələssin? Ha, ne olur? Ne, ne səbdi, ne stres? Sen ki asılladıksa, vahşi. Səbirsiz olsun, bir daha səbir ol kadınım. Eladdin, Alyosha! Alyosha! Fit salabilirsin, Bir daha fitler. Kadın alım. Sola, mirvarını bırakma, gelmesin sarı. İnşallah. Bunu əmsindən hədiyə kiçiyə, hədiyələ, bir də xayiş eləyirəm. Abır həyal olsan qardaşın, satmaq istəyirsən, tömbursan sən. Niyə satmıram, hə? Sən doğma qardaşı ata yurdundan qova bilirsən. Ay, ata yurdu, atasına bax, hə, bunun, hə? Bizim atamız deyil idi ki, gecəylə qardaşlarını bu evdən qovalıb özünü yurd eləyər. Atasına bax, hə? Həmin atadan da belə oğul olacaq, eyni qandı. Mən neyini, mən eləyirəm. Genetika keçib, belə eləyirəm də, mən yazıq deyiniyim. Bəs onda restoranda gördüyüm qızı neyiniyim? Ayə, sənin nəyə lazım? Sən onu unut, neyiniyəcəm, mən eləyəcəm, o mənim gəlsin. Ay. Sən əsas odur, düşün ki, bu ata yurdumda filavan həyat, xoşbəxt həyatı düşün, ata yurdumda ağırsın. Yaxşı, şeylər, gəl. Götür bunu elə qardaşın şeyləsin. Sağ ol. Bu onu pütü getdi, çopanın əlliyi, bu deyəcəm, dəmətər başda aşağı saldı. Həm də, vaqif, bir fit, oradan bir fit. Yusuf, nə oldu, düzəldə bildin? Düzəldə az qaldı, son bir toxunuş qaldı. Toxun da? Part! Zahmət eləmə, Ceyni, partda əslində mən ağzımdan çıxartma səsi, heç bilinmədi, hə? Qəmər xanım, olsun Aytən, steki yedin, orada bir sədə də müşənləmişdin steka, bilirdim ki, menüdə stek çöp vermədi, nuş olsun. Hesabı bağlatdıracam, indi otur 31-ə, yellən evə, sonra axşam mən sənə zəng edin. Oldu. Alyosha, bravo. Qonaq gəldi. Nə təşəm başına döndü. Qalya şobun tutdu, hə? Xarif vermişsən, hə, buyur. Arif, belə xeyir üçün gəlmişəm. Aha, nə xeyir işdi? Belə getmişim əmin yanına. Vay, əmin öyle vey, sən onun yanına gəl, nədər sağ salamət qayıtmışsan, boya düşmən. İrpələndirsən, ha, məni? Başına dönüm, o əminin yox, hey, təzə əminin. Ögey əminin yanına getmişdim. Oy, nə danışır, ha, bu? Nə danışır bu? Ha, yox, deyə bilir. Hala, bana da sən nə qalasın, nə daşı qulağını yumay, qardaş. Yoxdur belə şey. O deymiş, Alyosha deymiş, sən nə danışırsan, nə başa düşmürəm, əmin? Sənin and olsun, əmin dedi ki, indi Arifin vəziyyəti belə vışçıdır, əladır. Ged onun yanına qul, səni evləndirsin, sana kömək eləsin. Ay, mirvar, belə əməmi deyirsən, elə bir doğum, əmindir, mən doğum, əmim ölüyüm. Sənin olan qomluğun bitirir, bu haradan çıxdı, bunu haradan tapdı? Ayə, canına and olsun, o məni tapdı. Əvvəl mən onu tanımadım. Sonra o mənə özü qayıtdı, dedi ki, qız, sabah səni kəhər atın belinə mindirmədim mi?
Sənin çadırının yanına ceyranı qovmadın mı? Meydanda at oynadıb, qurşaq tutub, səninlə güləşmədik mi? Üç öpüb, bir dişini... Ay, yaxşı, hərəkətdən çıxdı. O, sən tökə əmin fırlanır, ey qəbrində. Ay, əmin mənim deyil. Yaxşı elir fırlanır, sənin nə qalas, bana qardaş. Sənə dedim, qulağını bağla da. Al, hapsi qulağını da bağla. Ay, elə söhbətlərinə qarışma. Dur, ey bağla. Mən harada qaldım? At işte, mətə qalmışdım, başımı bırax. Elə qardaş, danışmayın mənə. Sənin problemin nədir? Problemini denəndə. Ben utanmam deyə deməyə başına dur. Dur, utanma yerlər deyim sən, normal yerlər deyə oralar. Subay arıb adamdan, ha, qadan qalım. Bak, qalmışam o evdə tək tənha. Bir zibilimi atan yoxdur, gəlin xeylağıyam, yola çıxa bilmirəm. Ha, can. Ondan sonra rozetka dəqiqə başına xarab olur, onu bir düzəldənim yoxdur. İşığım Allah, bu usta çağırırsan, rozetkanı düzeltirersen. Bu da komendata verirsen, zivilin atar. Alyosha, hanımı yola sal. Ne diyorsun sen? Ne? Yola sal hanımı. Mirvar Han, teşekkür ederim. Çok sağ olun. Vagif, ara odur bu dakika vuracağım. Bu ne danışık da sen büyük kardeşinle danışsın? Mənim sən yaşda pijamam var, ey. Buna bax, ha. O telefonu niyə elə tutmuşsun? Mən telefonu zaryatkaya qoymuşam ki, toku biraz azalsın da onun. Fira, belə çətin olur, ey. Soranı gətir. Qoş, mən. Həm tokum azalar, həm də evi. Təmizləyər. Yox. Evi təmizləməyə tələsmirik. Baxaq görək, bu evdə qalırıq ya, yox. Xatun xanım gəldi, iclas başlayır. Keçiriyor bir tərəfə. 105% oldu. Ayaqlarım qırılır, Arif. Bu qədər qaldı, gəlsin oğlan. Maşallah, təbəqə. Ayaq, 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 Nəfsə yaxsı. Vertolot, vertolot, sımadın. Nə, buradadır. Nə? Vertolot. Üzüyü qırdır, lan, hər şey buradadır. Yaxşı, qaçdan. Qaçdan. Huu. Şəkinə. Mənə double latte, ekspresi, amerikanu, vespuço, nənə? Vespuço. Vespuço. Vespuço gətir. Baş üstə. Nə istəyir bu? Südlü kofi. Deməli, əzizlərim, vəziyyət belədir də, yəni siz mənim qardaşımsınız, əzizlərimsiniz, canımsınız. Bu qardaş elə bir şeydir ki, bunu təzdən qazanmaq olmur. Radnoy, nə gəldi odur qismata? Arvad dəyişmək olar, yenisi nə vəzələm, müsatçılar... Yuxarı söhbətir edir ya, bu məşğul eləmiş yuxarı. Hə, yəni mən ana bir, ata bir, eyni familiyə, eyni qandı. Sizin bu evdən çıxmağınızı mən deyim, bu dəqiq sizi qovuram, o da düz olmur. Onun görə söz verirəm, mademazel. Xatun xanıma nə qərar versə, odur. Səkinə, kofi nə oldu? Sən bunu istəyirsən, yola sal, ha, bu tam. Pasas bıraq, pasas bıraq, boğazın gələcək, pasas bıraq. Mətləbə keç, əsas. Mövzuya keç. Bugün sizin təbəqə ilə bir ortamda olmağın əsas səbəbi ondan ibarətdir ki, oturdum, fikirləşdim, qərara gəldim ki, nə eləyə, qalın, yaşayın bu evdə. Bir dəqiqə, bir dəqiqə, qalxın, hərə öz odunda sevinsin. Otağınız, odağınız demək istəyir, odağınız. Avropadan gələn nasıl qarışır deyilər. Otaqda qışqıraraq gəl. Onda mən gedim də. Sən get. Hara? Yox, yox. Öz başlasan, hara gedirsə, Səkinə. Bəs mənim üçün Amerikanı, latte, ekspresu, Amerikanı, vespuço kimi hazırlayacaq? Çox sağ olun, xanım, xatın. Xatın xanım, onda gedim mən təzə kofi dəmliyim sizə. Get, get. Bu iş. Zangin olmaq çox çatındır, çox. İstəyir, öt deyəm, mən nə zülüm çəkirəm, nə zülüm çəkirəm.
çekilir. Mecbur düşünsen, kofit sensen. Ne bütün gün uzun evde yerliyirsen? Değil mi sen Arif? Bütün gün de şu bak küreğim dedi, küreğim pişime. Yanlara küreğim dersi sordu. Ha çarptın ha. Ha çıkardı. Ara çıkardı. Hanımın bağrı çatladı. Vesalim, götür. Üzülüm de abi düştük. Var problem, yok problem. Canım ağrı beni. Kapıda gezmeydin, kabukta gezmeydin, ölürüm. Katına çörek gelsin, bana mı gitti? Etiyatına, etiyatına yakışı. Otur, otur. Yusuf'a görsen, yakışı ki sen dedim ki o lampıçkanı düzelt. Düzelt de bilmedin. Ama yakışı ki sen tok vurdu, bize yazıkları geldi. Evden çıkartmadılar. Gördün ne yaxşı oldu. Mənim sözümə qulaq astın, getdin restorana, Ariflə də rastlaşdın və məsələni həll elədin. Yenə də kim? Mən. Bax öyrə. Yoruldum mən, mən imkanlı olmaqdan yoruldum, bezdim. Gel, amma mən sənə bir şey deyim, mən sənin insanlığına heyran oldum. Sənin o böyrəyinə. Çox sağ ol ki, sözümü yerə salıb, salmadın da yəni, qardaşlarımı saxladım bu evdə. Çox sağ ol, xatım. Ay Arif, mən səni görə eləməmişəm, ey. Nə insanlıq, nə sözümü yerə salmadın, nə hörmət, nə izzət. Özümə görə eləmişəm. Özümə görə. Dedim, qoy eltilərim qalsın bu evdə. Səhər gün orta axşam məni bax, belə görsünlər. Qısqansınlar, yansınlar, çatlasınlar, partlasınlar. Qısqananları çatlasın, qısqananları çatlasın, qısqananları çatlasın, qısqananları çatlasın, qısqananları çatlasın. Ay, nə oldu? Məni qor yanıma bax, bəxtəm üç dəvə yıxılır. O kız var ya ne bayağı ki? Onu sen gelen de babanım ben düşürdüm. Ya boşaldık telefonçusuna yatsın lan yapsan. Ben öyle ucuz şeyler dağla kasan kişilerden değilim. Bir de bir şey değil. İnca burunum, yumru kulaklım, kirpembe. Bir birbaşa sipariş elinde daha neler var? Gelir. Ay bak, ay bak, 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 kapın. Hadi, hadi. Cem diye. Ha, cem diye. Katan kaldım. Çapı ne ya? Hatun hanım geldi, iclas başlayır. Geçiriyor bir tarafa. %105 oldu. Sen ne mecbur şu özüm geldiğim sen. Nefesim kesin istedim. Anne mecbur şu evde özüm geldiğim sen. Harik başım yandı. Aydın dene. O sos bırak, boğazın gelecek. Arif bunun nece içinde var? Anne mecburdu. Sen niye bütün günü bak ondan özüm geldiğim sen. İnarsın şu zengin olmak çok çatındı. Fırlat lan. Yaşlı hamsi yerine tamam. Vertolyot. Vertolyot. Burada. Vertolyot ya. Vertolyot. Vertolyot neydi? Vertolyot. Sleepy Uşak Bezleri, Alivya Zeytunyağının harika içkisinin baş sponsorluğu, Patron Tumlarının hususi sponsorluğu ile Eltiler serialı başa çattı.